Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya Federasiyasının xalq artisti Vyacheslav Samarin 85 yaşında vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə Smolensk vilayətinin qubernatoru Vasili Anoxin məlumat yayıb. Bizim həmyerlimiz vəfat etdi. Bu, hamımız üçün böyük itkidir. Vyacheslav Fedorovici tanıyanların hamısının yaddaşında o, özünə məxsus tanınan üslubu ilə gözəl sənətkar, istedadlı mentor və müəllim kimi əbədi olaraq qalacaqdır. Bütün ustadlar galaktikası üçün təsviri sənətə aparan yol deyə o Telegram kanalında yazıb. Anoxin bildirib ki, Samarin Rusiyanın və Smolensk vilayətinin əsli vətənpərvərliyi ilə yanaşı, həssas ruhlu, açıq ürəkli bir insandır. Vyacheslav Samarin 1938-ci ildə Moskvada anadan olub.